Prezident İlham Əliyev Azərbaycanın Belçikada fövqəladə və səlahiyyətli səfiri Vaqif Sadıqovun eyni zamanda Azərbaycanın Avropa İttifaqı yanında nümayəndəliyinin başçısı təyin edilməsi haqqında sərəncam imzalayıb. Dövlət başçısı Ucarranının müsülü, təzə şilian Bərgüşad Bağban, yuxarı şilian Boyat, Qazyan avtomobil yolunun tikintisinin davam etdirilməsi məqsədi ilə tədbirlər haqqında da sərəncam imzalayıb. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə 8 milyon manat ayrılıb.